Yanvarın 1-dən icbari tibbi sığortanın tətbiq olunduğu rayonlardan biri də Xaçmazdır. Yeni sistemin xidmətlərindən rayonun 160 minə yaxın sakini faydalanacaq. Əhalini maraqlandıran əsas məqamlardan biri icbari tibbi sığorta sistemində müştərək maliyyələşmənin hansı şərtlərlə tətbiq olunmasıdır. Məsələn, əməkdaşımız Ayşəm Rüstəmov araşdırıb. İcbari tibbi sığorta, vətəndaş məmnunluğu, tibbi xidmətlərin əhaliyə əl çatanlığı və keyfiyyətli səhiyyə deməkdir. Pilot ərazilərdə bu sistemdən məmnunluq səviyyəsi 80% ötdü. Bu, icbari tibbi sığortanın bütün ölkə ərazisində tətbiqinə əsas verdi. Təkcə Xaçmaz rayonunda yanvarın 1-dən indiyədək 10 minə yaxın pasiyent icbari tibbi sığorta çərçivəsində rayon mərkəzi xəstəxanasına müraciət edib. Tibbi sığurtanın bizə xeyri odur ki, yəni biz burada pul xərcləmirik, gəlib sağlamlığımızı bərpa eləyirik. İcbari tibbi sığorta sisteminə keçidlə əlaqədar xəstəxanada 4 qeydiyyat mərkəzi yaradılıb. Prosedura uyğun olaraq ailə sağlamlıq mərkəzinə müraciət edən vətəndaş əvvəlcə ailə həkimi tərəfindən qəbul edilir. Növbəti mərhələdə pasiyent müayinələrdən keçmək üçün müvafiq şöbələrə göndərilir. Ehtiyac yarandığı təqdirdə ixtisaslı həkimlərə yönləndirilir. Hal-hazırda olduğumuz cərrahiyyə şöbəsində bu günləri 2 əməliyyat olacaqdır və bu 2 əməliyyatın içində dərmandır və bütün ləvazimatlar deməli, icbari sığortanın hesabına ödəniləcək. İcbari tibbi sığortanın tətbiq olunduğu rayonlarda, xüsusilə də ucqarlarda kadr potensialının gücləndirilməsi üçün bir sıra tədbirlər həyata keçirilir. Həmin tədbirlərdən ən vacib olanı regionlarda həkim çatışmazlığının aradan qaldırılmasıdır. Həkimlərin artıq regionda Bakı şəhərində və digər mərkəzləşmiş şəhərlərdə cəmləşməsinin qarşısının alınması üçün regionlarda həkimlərin cəlb olunmasından başlanılacaq. Bununla bağlı həm Tibb Universiteti ilə, həm Səhiyyə Nazirliyi ilə artıq müzakirələr davam edir. Bunlar təşviqat xarakterli tədbirlərdə ola bilər və bundan başqa da regionda olan əməkdaşlarımızın, yəni tibb işçilərimizin daha uyğun şəraitdə xidmət göstərilməsinin təmin olunması həyata keçiriləcək. Artıq Nazirlər Kabineti tərəfindən icbari tibbi sığortanın tətbiqi ilə bağlı xidmətlər zərfi təsdiq olunub. Burada əhalini maraqlandıran əsas məqamlardan biri müştərək maliyyələşmənin hansı şərtlərlə tətbiq olunmasıdır. Belə ki, icbari tibbi sığortadan faydalanmaq üçün vətəndaş əvvəlcə ilkin səhiyyə xidmətindən istifadə etməlidir. Bundan sonra zəruri halda ixtisaslı həkim müayinəsinə göndərilə bilər. Ailə həkiminə müraciət etmədən birbaşa ixtisaslı həkim müayinəsinə müraciət etdikdə vətəndaş təyin olunan miqdarda müştərək maliyyələşmə məbləğini ödəməlidir. Ərazi daxilində olan tibbi xidmətlərdən istifadə etdikdə müştərək maliyyələşmə məbləği ödənilmir. Amma ərazidən kənar tibb müəssisəsində tibbi xidmətlər əldə etmək istədikdə artıq təyin olunmuş miqdarda müəyyən məbləğ ödəniləcək. Kompüter tomoqrafiyası, maqnit rezonans tomoqrafiyası kimi insan orqanizminə zərərli ola biləcək tibbi xidmətlər göndəriş əsasında həyata keçiriləcək. Pasiyent mütləq ixtisaslı həkim tərəfindən göndərişlə təmin olunmalıdır. Göndəriş olmadıqda sözü gedən xidmətlərin əldə olunması üçün müştərək maliyyələşmə məbləği ödəniləcək. İnzibati ərazilər üzrə hər hansı bir xəstəxanada müvafiq ixtisas həkimi yoxdursa, tibb müəssisəsi vətəndaşa göndəriş vərəqi verəcək və onun əsasında vətəndaş yaxın ərazidə olan tibb müəssisəsində tibbi xidmətləri əldə edəcək. Bu qayda həm ixtisaslı həkim müayinələri üçün, həm də funksional diaqnostik müayinələr üçün tətbiq olunacaq. Ayşəm Rüstəmova, Elnur Teymurov, Elçin Qurbanov xəbərlər.